Ermənistanın sabiq prezidenti Robert Köçəryan oktyabrın 4-də keçirdiyi mətbuat konfransında ölkəsində həbs olunan generallar və müharibə haqqında danışarkən maraqlı etiraflar edib. Stat, generallar danışmağa, həqiqəti söyləməyə başlamalıdır. Əks halda bütün günah onların boynunda qalacaq. Statın sonu. O bildirib ki, bu il ərzində müharibəyə görə müxtəlif günahkarlıq və məsuliyyət işarələri var idi. Stat, günahı orduya generallara yükləməyə çalışacaqlar. Müharibə ölkə tərəfindən aparılır. Ordu bu müharibədə tək qaldı. Bu köçündən səhv qərarları kimin verdiyini anlamalısınız. Təşəbbüskar ordu baş qərargah generallar idisə, səhv qərarlar da baş nazir tərəfindən verilirdi. İndi məğlubiyyətin korrupsiyoner generalların fəaliyyətinin nəticəsi olduğu kimi bir fon yaratmaq üçün cəhdlər edilir. Statın sonu. Köçəryan həmçinin ölkəsinin müharibəyə ciddi hazırlaşmadığını da qeyd edib. Diplomatiya sahəsində buraxılan nöqsanlardan da danışıb və etiraf edib ki, müharibənin ilk, ikinci, üçüncü günündə artilleriya və hava hücumundan müdafiə sistemləri artıq tamamilə sıradan çıxarılmışdır. Bununla Ermənistan ordusundakı nöqsanları və onların acizliklərini tam etiraf etmiş oldu. Maraqlıdır, Köçəryanın bu etirafları görəsən nəyə hesablana bilər? Hərbi siyasi ekspert ehtiyatda olan polkovnik leytenant Daşdəmir Əliyev Bakı xəbəri açıqlamasında deyib ki, Köçəryanın bu etirafları reallığı əks etdirir. Amma o səmimi deyil, çünki bu məğlubiyyətin hamısını Paşinyanın ayağına yazmaq istəyir. Yəni, ordu mövzusundan siyasi məqsədləri üçün istifadə edir. Prezident İlham Əliyev çox doğru buyurdu ki, biz tək Paşinyanı deyil, ən əsası ondan əvvəlki prezidentlərin qurduqları ordular da məhv etmişik, onlara qalib gəlmişik. Ermənistan hava hücumundan müdafiə sistemlərində heç də hamısı köhnə silahlar olmayıb. Köçəryan bütün məsuliyyəti köhnə silahların üstünə atmaqla bizim döyüş əzmimizi kiçiltməyə çalışır. Bəli, Azərbaycan ordusu bu müharibədə misli görünməmiş rəşadətə imza atdı. 44 günlük müharibədə biz bir addım da olsun geri çəkilmədi, yalnız irəli getdi. Bəli, biz eyni zamanda yeni nəsil silahlarla müharibə apardıq. Təsadüfü deyil ki, bizim hərbi təcrübəmiz hazırda dünyanın bütün hərbi təlim ocaqları tərəfindən öyrənilir. Biz yalnız Ermənistanın hərbi hava qüvvələrini deyil, eyni zamanda onların canlı qüvvəsini məhv etmişik. Ən elitar qoşunlarını meydandan qaçmağa məcbur eləmişik. Yalın əllə Şuşanı azad etmişik. Köçəryan siyasi məqsədlə bu açıqlamanı versə də, həqiqətin bir hissəsini etiraf edir. Biz bütövlükdə Ermənistan ordusunun belini sındırmışıq. Onlar heç 50 ildən sonra da özlərinə gəlib, bizimlə müharibə etmək fikrinə düşə bilməzlər. Qoy bundan Köçəryan bir siyasi təzyiq aləti olaraq istifadə etməsin. Yaxşı olar ki, özü üçün lazımı nəticə çıxarsın, revanşizmdən əl çəksin, xalqını müharibəyə yox sülhə hazırlaşdırsın. Əksi təqdirdə daha rəzil günə düşəcəklər və yaxşı olar ki, prezidentimizin son çıxışlarını diqqətlə izləyib, oradan əməlli nəticə çıxarsınlar.